Bilik günü Azərbaycanda məktəblərdə dərslərin başlandığı gün qeyd edilir. 2004-cü ilə qədər həmin gün sentyabrın 1-nə təsadüf edirdi. Lakin Azərbaycan Respublikamızın prezidenti İlham Əliyev 21 avqust 2004-cü il tarixli fərmanı ilə Azərbaycanın bütün təhsil müəssisələrində dərslərin 11 sentyabrdan başlanmasını qərara almış. Beləliklə, həmin günü bilik günü elan etmişdir. Tarix boyu elmə biliyə yiyələnmək, onu tədris etmək şərəfli is hesab olunur. İslama görə elm öyrənmək Allaha ibadət qədər əhəmiyyətlidir. Xalqımız elmi, biliyi yüksək qiymətləndirmiş, öz övladlarının sabahlandırılması üçün əllərindən gələn səyi əsirgəməmişdir. Azərbaycan elminin tarixində Nəsrəddin Tusi, Bəhmən Yar, Abbas Quluxan Ağa Bakıxanov, Mirzə Kazım bəy, Yusif Məmmədliyev kimi yüzlərlə alim və filosoflar olmuşdur. Onlar dünya elminin inkişafında öz tövbələrini vermişlər. Hoşlamıram.